Allah sizi mehriban etsin, Allah sizi korusun. Bugün hamaz Cəlilin adına yığışmışıq. Cəlil istedadlı şairdir. Məni yaxından tanıyanlar bilirlər ki, mən biraz şeir aləmində qısqancam, hər adama yaxşı demirəm. Amma doğrudan da Cəlilən biz fəxr edirik. Allah ona bərəkətli ömür versin, Allahın yaradıcılığında müvəffəqiyyət versin inşallah. Nə yaxşı ki, bu məclis oldu, mən neçə vaxtı görmədiyim şəxsləri gördüm, əziz qardaşları gördüm burada. Allah sizi mehriban etsin bir-birinə, Allah bu mehribancılığı əlimizdən almasın. Sənətkarlarını da alın bir-bir. Salamlayıram, şairlər, musiqiçilər, Allah sizi salamat eləsin, Allah köməkiniz olsun. Bir dənə qəzəl deyərəm, icazə versiniz. Deyərdim Allah'ın sanı dilim tutulmasaydı. Deyərdim Allah'ın sanı dilim tutulmasaydı. Önündə diz çökərdim, dizim yorulmasaydı. Bu qəlbi mən çıxartıb, biraz atıb tutardım, doyunca oynadardım, düşüb qırılmasaydı. Dayanmadan yazardım, yazıb yenə pozardım. Qələm qırılmasaydı, kağız cırılmasaydı. Sənə şeir qoşardım, dəniz kimi coşardım. Qanım qaralmasaydı, təbim boğulmasaydı. Edərdi bəlkə tövbə, gələrdi iblis həqqə. Daşa tutulmasaydı, əgər qovulmasaydı. Yaz ömrümüz qış idi, nə halə qalmış idi, ürək dağılmış idi, fikir dağılmasaydı. Bu ruhuma gəlincə, yetərdi bir sevincə, bədən adında küncə girib qısılmasaydı. Taxıntılardan idi, ürək dolu qan idi. Taxıntılardan idi, ürək dolu qan idi, qan orada hardan idi, oxun taxılmasaydı. Nə eşq qalmasaydı, nə sevgi olmasaydı, adım ucalmasaydı, evim yıxılmasaydı. Nə qorxulu gecəydi, nə qorxulu gecəydi, bu sanki faciəydi. Kömək də gəlməyəcəkdi, səhər açılmasaydı. Gözün açandan azər, görüb minarə, mənbər, axund olardı, hətta namaz da qılmasaydı. Etiraz səslər ucalır mı bu məhələyə? Dillə birin deyil. Bir daha, birin deyil. Bir daha! Bir daha! Bürüdü fitnə fəsad aləmi çaşdım qaldım. Hansı yol düzdü görən? Xeyli dolaşdım qaldım. Soruşursuz ki, nə üçün dala qaldım sizdən? Nəsə gördüm, o səbəbdəndir ki, qaçdım qaldım. Yox bəsirət gözüm əlbət ki, sataşsın həqqə. Yox bəsirət gözüm əlbət ki, sataşsın həqqə. Bu sataşmaqdırsa, nahəqqə sataşdım qaldım. Siz gedib
sufilərin rəqsinə daldız qaldız. Mən keçib mərifəti həqqə ulaşdım qaldım. Əhl-i beyt eşqi gətirdi məni bu məvaya. Zənn edirdiz ki, rəzalətdə ulaşdım qaldım. Çox deyirdiz, bura kim girsə salamət qalmaz. Mən əli damənilə çünki yapışdım qaldım. Ürəfə anlayacaqdır məni, yazdım ki bunu. Bir də gördüz, ələ yağdan belə düşdüm qaldım. Xəlq ilə xulqara gördüm bir əcaib məxluq. Pay atandan nə ağır yerdə ilişdim qaldım. Bağban, mən o gülüm bülbülüyəm, qısqanma. Nə ziyanım var axı, fərqi var, uçdum, qaldım. Dün gecə halə gəlib söz dedim, əfsus itdi, yazmadım. Hey, öz-özümdən belə coşdum, qaldım. Azəri bir daha axtarmayın, artıq gecdir. Gedirəm mən də ora, bəlkə görüşdüm, qaldım. Allah razı olsun. Sağ olun.